Salam dostlar, necəsiniz? Bugünləri biz AliExpress-də spor açmağı öyrənəcək. Kakraz elə, yəni məndə burada spor açmağa yəni tema var, çünki bir dənə pasılqa gəlib hələ də çatmayıb. Deməli, daxil olub burada, diqqətlə qulaq asın bu videoya. Spor açmaq haqqında bütün növlərdən sizə danışacağım. Sifariş vermişəm, deməli Redmi Note 5 A-ya. Gördüyünüz kimi burada kabro, amma kabro gəlib çatmayıb. 60 günə gəlib çatmalıdır. Daxil ola, deməli məhsul haqqında burada satıcı yəni göstərib ki, İndi burada yoxdur, yığışdırılıb. O şim gəlib çatmaq günü 60 günüdür mən sifariş verəndə və yəsibində nipalucili tavar vazivrat bu. Əgər məhsul gəlib çatmasa, çatsa, həmən bu dediyi keyfiyyət olmasa, onda pulu qaytaracaq. Deməli belə. Burada polnu vazibratı yoxdur, çünki indi özünüz danışı ola bilsinləm, nə qədə indi razılığa gəldiniz, məsələn, çünki qiyməti 1.89-dur, sən mənə keyfiyyəsi göndərmirsən, o şumura bura 1 dollarımı qaytar və yaxud da 1.70-i qaytar və s. Bizim sifariş verdiyimiz 2 dənə sifariş vermişik və ikisi bir yerdə 3 dollar 2 qəpik eləyir, yəni. İndi burada spor yeri var. Diqqətlə qulaq asın. Vırıram, открыт спор. Bunu mən ayrı səhifədə açıram ki, yəni вкладкада sizə dəqiq nə başa salam. Burada birinci növbədə göstərir ki, deməli məhsul neçə gündən neçə günə kimi gəlib çata bilər. Əgər yazıb ayın 6-sına qədər gəlib çatmasa, siz spor aça bilərsiniz. Və yaxud da siz vaxtın artıra bilərsiniz burada. İndi vaxtın artırmaq bizə lazımdır. Bizə spor açıb pulumuzu geri götürmək lazımdır. İşdir, birdən bir gün ərzində gəlib məhsul çatmasa. Düşürük aşağı. Burada hamısı gördüyünüz kimi satıcıla danışıqdır. Biz satıcıla beləncə artıq danışmayacaq. Beləncə danışmaq yəni elə-belə bir şeydir. Biz konkret spor açacaq. Ona görə открыт спор vururam. Düşürük spor açan yerinə. Yenə də deyirəm, diqqətlə qulaq asın. Biz aldığımız vaxtı 1.51 idi. 2 dənəsini sifariş vermişik və s. Burada nədir? Göstədir. Zapros vazivrata, yəni qaytarmaq. Bu nədir? İkinci metod. Əgər ola bilsin ki, bir satıcıla qərara gəlməsə, onda ötürük AliExpress sporu. AliExpress özü sporu həll edir. Connect spor, yəni spor həll olundu. Burada deməli iki variant bizə gəlir seçmək. Birinci variant. Tolka vazivrat. Yəni pul haqqındadır. İkinci variant isə vazivrat tavar idenik. İkinci variant biz göndəririk ona paketi abratını və pulumuzu tələb eləyirik ondan. Deməli, birinci variantda nələr ola biləcək ona baxırıq. İndi biz ikinci variant haqqında sizə danışayım, diqqətlə qulaq asın. Ola bilsin ki, sifariş verdiyiniz məhsul gəlib Azərbaycana çatıb və Azərbaycanda o Azərbaycan daxilində buraxılmır. Biz paketi dala qaytarmağa ehtiyac yoxdur. 30 gün ərzində qaldıqda poçtu, 30 gündən sonra abrat dala qayıdır. Abrat dala qayıtanda izləmə kodum verilərsə, yəni təzə izləmə kodu olur. O izləmə kodunu göstəririk burada sizdə. Otaqda göstərəcək ki, paket abratını dala qayıdır. Və həmin momentdə biz spor açırıq.
Vazirat da var idenik. Yəni ki, mən sənə paketi və dala qaytarıram və mənim pulumu ödə. Və yaxud ola bilsin biz almışıq məhsulu, toz paketi almışıq belə deyə, paketin içindəki bizi qane eləməyib, satıcıla spor açmışıq və spor momentdə indi orada sizə danışacağım punktdadır. Deyirik ki, yo, mənə sərf eləmir, satıcı deyə, onda paketi dala qaytar. Yəni paketin içindəkilərin söhbət gedir də. Onları dala qaytar və mən sənin pulunu qaytarım. Belə razılığa gəlmişsə satıcı ilə gedib birinci növbədə öyrənirsiniz poçtdan ki, əgər ucu paket istədirsə, gör mənə neçə başa gələcək abratını bu paketi dala vurmaq. Həmişə paket açanda üstündə adres olur, onu çalışın, zədd eləməyin. Və bu momentdə poçt deyir ki, sən məsələn bu qədər də ödəniş və s. belə bir şey razılığa gəlibsə poçtla, deməli sizə sərf eləyirsə, deməli siz poçt vasitəsilə paketi dala qaytarsınız və burada göstərdiniz ki, mən sizə paketi dala qaytarıram. Verirsiniz satıcıya təzə izləmə kodu eləncək və burada da qeyd edirsiniz təzə izləmə kodu. İndi isə bizdə vasıvrat tavardı, yəni orada çətin heç nə yoxdur burada. Bunun kimidir, sadəcə orada bir dənə izləmə kodunu siz özünüz əgər paketi göndərsiniz, onu əlavə edəcəksiniz. Amma burada tolka vazivrat. Deməli, burada punkt da var. Diqqətlə oxuyun. Davar ne prişol. Ya ne xaçu vernus, ya xaçu vernus sredstva. İli və s. Bu nə deməkdir? Deməli, paket gəlib çatmıyor. Mən pulumu dala qaytarmaq istəyirəm və nədir? Ola bilə vaxtın artıra da bilərəm. Davar atelicas atapsaniyam. Satıcı göstərdiyi yəni keyfiyyətə uyğundur. Patelkadır belə deyə, orijinaldır. Ya xaçu zdela çastiçin vazivrat sirest. Mən istəyirəm ki, ödədiyim məbləğ müəyyən qədərin götürüm. Tam ki, telefon və s. nəsə sifariş vermişsiniz, satıcı orijinaldır, super, siz o kök orijinaldır, məsələcə 10 dollar ödəmişsiniz, gəlib çatıb patelka deyirsiniz ki, xeyr ola ki, mənə davay, bu 10 dolları ödəməmişəm sənə, davay mənə 5 dolların qayta və yaxud da 6 dolların qayta, 8 dolların qayta, davay tez olsan mənə patelka göndərmişsin. O deyir, o məhsulu dala göndər, mən sənə pulu hamısını qayta. Ona görə sizə sərf eləməyir də. Abrat nəsə sonra göndərəcəksiniz, əlavə ödəniş edəcəksiniz və s. Də, yəni gedib çatsın ona. Ona görə deyir, yox, sizin göndərdiyiniz paket məndə qalır. Mənim pulumu müəyyən hissəsini qaytar. O ki, aramızda razılığa gəlməkdir. Razılığa gəlməsəz, ötürürsə AliExpress-ə. AliExpress-də, yəni o barədə sizinlə sporunuzu həll edir. Birinci növbədə həmişə mənim videoma baxın. Paket gələndə mən çəkib qoymuşam. Playlistdə videonun altında silkası olacaq. Həmin playlistdə baxın necə ki paketi at düzgün qəbulu. Yəni video çəkin hər paket açanda. Əgər nəsə orada cızıq varsa istəyir telefon, istəyir saatına olur olsun. Adiyyatı yoxdur istəyir nə bil maqnitofon. Yəni əgər tutam ki üstündə bir balaca cızıq da olsa belə spor aça bilərsiniz. Vasıfat tavar idenik nə aiddir? Burada ikinci punktda görsən. Tavar ne satvistus mayim ajidaniyam. Yəni gəlib çatı patelka çıxıb mən abratını poçta pulunu ödəyirəm və göndərirəm. Paketi sənə gələ. Yəni budur. Ya xaçu atpravit yo abratna pradavca i polucut polnu vazvura. Mən yəni dala qaytarıram paketi satıcıya və pulun hamısını qəbul edirəm. Возможно, вам придется оплатить стоимость доставки. Yəni, o göndərmək haqqı mənlikdir ki, mən onu ödəyirəm. Yəni. O satıcı bizə o barədə yəni, bu ödəməyəcək artıq. Yəni, bunu nəzərdə alın. Və bu haqqında bütün hamısı qayda qanunlar yazılıb. Bir də ki, poçta gəldi çatısı 30 gün ərzində siz gedib poçtdan götürmüşsə, avtomatik yəni, dövlət hesabına onunla göndərilir dala. Yadda saxlayın, əgər belə eləmək istəyirsə. Belə eləmək nə metoddur? Nə metodu gəlib çıxır? Deməli, belə bir metod gəlib çıxıb. Deməli, əgər məhsul 60 gün göstərilibsə, məhsul deyirəm, indi nədirsə, sifariş verdiyimiz
Sifarişimiz 60 gün gözlədirsə, paket gəlib bizə 20 gün çatıbsa, bizim deməli 40 gün vaxtımız var. Deməli gözləyirik 30 gün tam olana qədər paket avtomatik dövlət hesabına göndərilir dala. Deməli mənim hələ spor açmağıma 10 günüm qalıb. Paket yola düşən kimi mən naxada spor açıram. Bazvrat tavar idenik su. Və satıcı izləmə kodum və s. Bax ki, budur. Paket gedir dala və s. İzləmə kodu dəyilinlə olsun. Yəni, ona görə. Baxır ki, satıcı, hə, əlbəttə ki, sən paketi dala göndərmişsən, onu sən pulu qaytarır. İndi Tolqa vazvrat. Vazvratı seçirəm. Burada deməli nə punktlardır? Bu hissəsində diqqətlə qulaq asın, sonra 51 dənə sual vermək. Göstədib ki, birinci növbədə buna diqqət yetiririk. Poluçilli tavar, yəni siz qəbul eləmişsiniz paketi? Paket mənə gəlib çıxmayıb. Mən qəbul eləməmişəm paket. Ona görə net qoyuram burada. Yox. Fikir verin, yığışdı mı? Yox qoyanda burada başqa punktdur. Burada birinci və yaxud yox qoyanda görə nə punktlardır? Deməli, burada aşağıda fikir verin. Problem s dostavkı tavarım. Yəni, problem s dostavkı tavarım. Bu nə deməkdir? Bu o deməkdir ki, mənim problemim var. Yəni, gəlib paket mənə çatmayıb. O problemdir. Sonra, problemi s tamojni. Yəni, bu nədir? Yəni, paket gəlib qalıb tamojnida. Tamojni buraxmır mənim ölkəmə. Yəni, bizim dövlətdə bu icazə yoxdur deyən, ona görə qalıb mərkəzi tamojnida. Problem ondadır, qardaş. Bax, bu. Problem sizin problemdir, tamojnida qalıb. Prodavec atpravil zakaz na nevin adres. Satıcı düzgün adresə göndərməyib. Bildiniz fikrimiz? Əgər satıcı orada adresi səhv göstəribsə, burada paket gəlib sizə çatanda haqqında məlumata baxdım. Ha, mən ki, bu göndərdiyi paket hal-hazırda baba bu məhsul ad burada aşağıda indi. Baba bu platojdan aşağıda adres olur. O adres səhvdirsə, indi mən aşağı düşmür. Deməli, səhv adresə göndərib. Göndərəndə fikir verirsiniz. O saat spor açırsınız. O saha. O dəqiqə spor açırsınız. Düzgün adresi göndərməyib. Başdı. Sizin qeydiyyatdan keçəndə videolarıma baxın playlistdə. Online alışveriş. Qeydiyyatdan keçəndə Alex bizdə. Dəqiq adres yazın. Sizə demişəm. İngilis olsun. Sizin adres dəqiq yazmışsa, satıcı səhv edibsə orada. Deməli, satıcının günahıdır. Bak, bu punktlardan birini seçirik. Seçməmişdən əlavə qulaz. Toku vazvra stresdir. Deməli, nədir? Burada seçə bilərəm punkt. Vazvrat tavar idenik. Mən məhsulu göndərirəm. Gəlin bunu seçək. İkinci punktu. Nə olsun? Əvvəlcədən birincini vurmuşdum. İkincini seçə bilərəm. Gəlin ikinci punktda biz vəziyyətlərə baxaq. Birinci punktda vəziyyətlərə baxdıq. İndi ikinci punktda baxaq vəziyyətlərə. Mən tutalım ki, sizi tamojnida qalıb. Tamojni özü göndərir. Dala izləmə kodun avtomatik yazır, göstərir burada. Və biz və yaxud da özümüz göndəririksə, poçtdan bizə izləmə kodun verilə dəyilinə. İndi orada nədir? Diqqətlə baxırıq. Burada nə punktları seçə bilərik? Lični pricina, yəni mənim lični şəxsi, yəni şəxsi mənim fikrimdir. Yəni, nəyə görə mən paket dala qaytarım? Bunu seçiriksə, biz fikir verin. Burada yəni yazmalıyıq. Problem nə problemdir? Nəyə görə mən paket dala qaytarım? Bu düz problem nə problemidir? Ola bilər çəkiyə görə tamojnidə gələr. Belə deyək də, tamojnidə gəlib, hansısa tamojnidə orada qeyd olunub ki, fakt isə də poçtdan məktub gəlməlidir ki, filan paketin izləmə koduna görə bu paketdə çəkiyə görə necə deyim isə çatışmamazlıq var. Çəki olmadı 100 qram, amma 50 qramdır. Mən paketi açmıram poçtdan, deyirəm mən paketi açmıram qardaş, çəkidə problem varsa dala qaytarıram, abratını göndərirəm dala və burada problem yapacağım. Lični. Yəni, yazıram. Belə bir variant ola bilər. Sposob dostavki nesoatvetstvuyu opisaniyem. Spor açıram.
tutalım ki satıcı menden əlavə pul alıp ki falan şeyle göndereceğim sana paketi. Ama paket mən paket mənə tez gəlməyinə görə mən əlavə pul ödəmişəm ora. Ama paket mənə geç gəlib. Bu nə deməkdir? İndi diqqətlə qulaq asın. Biz sifariş eləməmişdən əvvəl gəlin açıb baxaq. Gəlin diqqətlə baxaq bu yerlə. Sifariş eləməmişdən əvvəl burada bizdə göstərir ki, gəlib çatma metodları. Deməli 60 gün ərzində gəlib çatacaq və s. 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 Dostavka i aplata söhbəti var burada. Fikir verin, pulsuz gəlib çatır bu şirkət tərəfindən. Amma biz 2 dollar 52 qəpik ödəsək, onda paket bizə 23 gündən 43 günə qədər yox, 20 gündə 36 günə qədər çatır. Əgər biz tutalım ki, bizə lap tez lazımdır çatma, 74 dollar ödəmiş, paket bizə 5 gündən 17 günə qədər gəlib çatmır, gecikibsə və paketin üstündə görsədiyisə çim, post, order, small paketlə gəlibsə, deməli bir spor açırız, satıcı bizdən əlavə pul alıb, amma düzgün göndərməyib. Ki verin, deməli bizə atıb 74 dollar və yaxud da 2 dollar və yaxud da 53 dollar. Gələndə görsədir hansı paket Air samolyotla gəlir 21-dən 37 günə, shipping gəmindən gəlir 20-dən 36 günə və small paket plus, yəni bu işi Çinin poştundan gəlir 23 günə 43 gün, maksimum 60 gün ola bilər. Məsələn, bu əgər biz əlavə ödəniş eləmişiksə, buradan seçirik. Dostavka Azərbaycan artıq seçilib. Başa düşdünüz? Və bura danışırıq satıcı ilə ki, mənə bununla göndər, o da əlavə bizdən bu götürür və s. Ona görə də biz burada elə momentolu seçəndə biz burada quş da qoyuruq daşı. Quş da qoya bilərik qabağına hansı şeyə burada avtomatik olaraq qiymətin üstünə gəlir. Fikrim çatdırsa. İndi bax biz həmən bu metoddur. Yenə də burada yazırıq ki, biz ödəmişik filan şeyə görə satıcı bizə attı. Sonra, burada nədir? Tavar nə satıb istəyir? Bir saniyə. Paket gəlib çatıb, açmışam, görmüşam, ola patdelikadır. Məsələn, iPhone sifariş vermişəm və yaxud da nəsə bir telefon sifariş vermişəm. Arıqını alınmaqdan gəlib patdelika çıxıb. Patdelika video çəkir, sübutların hamısının nəyinə görə patdelikadır, hamısını çəkirsiniz. Göndəririz sonra. Göndərmə metodu nətə göndərmə, o barədə danışdım. Diqqətli olun, hamısında eynidir. Problem scatch testi var. Problem scatch testi odur. Tutalım ki, mən telefon almışam 1 illik qarantiya ilə. Və yaxud da saat almışam və yaxud da maqtafon almışam 1 illik qarantiya ilə. Orada qarantiya da yazır. Deməli, bax, gəlin belə baxaq da. Mən sifariş verdiyim özüm üçün bir dəqiqə Redmi Note 4X-a baxaq. O mənə 1 illik qarantiyanı göndərir. İspa bu telefonun adamısı 1 illik qarantiya. İndi mən buna baxacağım. Burada oxumaq lazımdır. Sifariş verməmişdən əvvəl oxumaq lazımdır. Nədir, nədir? Burada, deməli, göstərib köşüm gəlmə vaxtı hamısını bunu bildiniz və s. düşdük aşağı və s. oxuyuruq, oxuyuruq. Göstərir hamısını nədir, nə deyil və s. Görsüz satıcı gəlib çatı və qarantiya söhbətləri var. Yes, qaçızın aliçi və model mojnə və s. Baba, bu punktlar var. Necə nəzər üçün model korupqir etmiyoxdur? Aha. Görürsəm, tamı peredilə qayma adın qod qaranti. İli adın qod Aliexpress qaranti. Mestə qaranti servisəm. Bir illik qarantiyam var. Əgər telefonu nəsə bırakıb çıxsam, mən həmən tavarda, baba burada, spor açıram. Ucu sporda, gəlin belə eləyək də, mən paketi dala qaytarmaq metodundan, ya qaytaram da telefonu, mənə lazımdır. Birinci növbədə qaytarmamışdan əlavə spor açırsınız belə momentdə olanda.
problem qaçdı. Sonra qaytarmağı. Əgər razılığa gəlirsə, ola bizim sadəcə istəməz paketi dalan. Və yaxud da sizə sərf eləməz göndərmək təzdən upakovka eləyib telefonu məsəl üçün. Ona görə deyirsiz ki, mən ödəmişəm, məsələn, 1 dollar 40 qəpik mənə demişəm də. O 1 dollar, töysü, 140 dollar töysü, çaşdım, başdım. 140 dollar pul ödəmişəm. O 140 dollar, davay, davay, mənə deyirsən ona. 50 dolların, 70 dolların qaytar və yaxud da mən bunu remonta aparmalıyam özümdə, mənə sərf eləmiş, sənə göndərmək, sən remont eləyib aparatdın mənə göndərmək, əgər remont olunmursa sən mənə təzəsini göndərmək, mənə belə şey sərf eləmir, yəni mən öz ölkəmdə remont eləməliyəm bunu, bunun remontuna mən 50 dolar pul ödəməliyəm. Başlayın. Siz çağır üçün dəyili nə heç vaxt orada yazmağa ehtiyacı yoxdur. Çünki AliExpress-də öz qiymətləri var. Onlar öz aralarında rişat edəcəklər. Əgər Super AliExpress-ə çıxdın. Sadəcə öyrənin ki, biz ölkəmizdə yəni təqribən bu neçədən neçəyə gələcək. Məsələn, ekran xarab olub. Əlimizdən düşüb sınmaq söhbəti yox. Öz-özünə xarab olub. Söhbət onun ki. Və bu deyilə ki, orijinal ekrandan söhbət edirəm, patdeko yox. Orijinal bunun ekranı, məsəl üçün, 80 manatdır. Həmən 80 manatı siz təqribi çevirirsiniz dollara, nə qədər dollar elə, onun sayəsində siz pul tələb edirsiniz. Bu cüçdür. Usta əl haqqın zadını da üstündə gəlsəz, indi əlavə sizə usta əl haqqı zad, hamısı üstündə gəlib, nə qədər dollar elə, o qədər tələb edirsiniz ki, davay pulumu qaydaq, mən öz ölkəmdə bunu remont eləməliyəm. Tavar pavrujdom. Aha, tavar pavrujdom nədir? Paket gəlib çıxıb, mən qol çəkmişəm, götürmüşəm paketi və video çəkirəm. Açanda görürəm ki, bu zədələnib, həm paket zədələnib, həm içindəki, nə bilim, telefondursa qırılıb ekranı və yaxud da nəsə olub çatlayıb. Yəni, istəyir, maqnitofon sistemində olsun, istəyir, açıq olsun və s. Yəni, zədələnib. Baba, onda mən spor açıram. Göndər məktəbə və spor açıram. Tavar pavrujdon. Yəni sənin mənə göndərdiyin ki, zədələnib qadası. Yəni sübut olaraq video göndərirəm ona. Bax görə mən paketi açdım içindəki qırıq-qırıq damız. Mən bu sərf eləmir. Və yaxud da çatdaqdır. Zədələnmək odur. Nesatvestiv kalitsistiva. Nesatvestiv kalitsistiva budur ki, tam ki mən sifariş vermişəm. 2 ədəd telefon gəlib 1 ədəd çıxır. Və yaxud da kompleks sifariş vermişəm. Komplekti göstərib ki, atvorkanın hissələri belə başına taxacaq da. Məsəl çəkirəm, 10 dənədir. Amma bizə gəlib çıxıb 9 dənə. Və yaxud da göstərib ki, atvorkada filan şeylər var idi. Əlavədə komplektdən mən məsəl üçün açar komplekti sifariş vermişəm. Hansısa bir şey çatışmır komplektdən. Halbuki orada olmaz. Nesatvestik kalit sistemi odur. Sayın uyğun gəlmir. Deyirsən ki, filan şey içində çatmır. Sayına görə uyğun gəlmir. O, yəni, burada yazısız, yəni, aşağıda bu hissədə, yəni, nə deyil, problemimizi və videonu göndərsin. Patelka. Bəs sifariş vermişəm, gəlib orijinal əvəzən patelka çıxıb. Spor açıram. Mən sənə qaytəyəm, dəvə pul mu qaytəsəm? Mən patelka malı göndərmişəm. Yenə də video çəkirsiniz, göndərirsiniz. Patelka oza. Problemiz komplektu işim. Bak, problemiz komplektu işim. Bu şey de ola bilər. Kompleks sifariş veririk. İçində nə isə çatışmısa komplektin, deməli budur. Deməli, gəlin bunu biz iki variantın sizdə indi bir çaşbaş qarın. Nesat və sikali isə nesat və problemiz komplektu işim. Əgər kompleks sifariş vermişiksə, onda komplektə uyğun açırıq spor. Əgər sayına görə tutalım ki, mən 5 dənə fanar sifariş vermişim, ədəd fanar. Yəni, kompleks söhbəti gedmir, ədəddən gedir və yaxud da 2 ədəd telefon sifariş vermişəm, 1 ədəd gəlib. Və yaxud 3 ədəd sifariş vermişəm, 3 ədəd əvəzində 1 ədəd gəlib. Və bu, ucuz say söhbətidir. Amma kompleks sifariş versəm, tam ki, telefonun komplektinin içində olmalı idi, naushnik və s. mən sifariş verdim, gəlib çıxıb, naushnik çatışmır. Və bu, ucuz kompleks söhbət. Telefon paketinin içində naushnik çatışmır. Bu punktu seçiriz. İndi ki, aşağıda burada videolar var. Videonun formatı olmalıdır. Ən aşağısı 500 MB olmalıdır. Yəni, telefonla çəkdiniz, onu konvertasiya edirsiniz MP4 formatına, yəni yığcam həcmə və zaqruzid video. Bu, həmən o ki, sizin nə problem olur olsun, siz nə isə videosunu göndərəndə, bu, belə vurub göndərirsiniz. Ora satıcı. Əgər YouTube-a çəkib atmışsa videonu,
Onda sılkasını göndərir. Başa düşdü, sılka verir. Saçını çekip gönderir. Bu belənci deyim. Yani. İndi isə və yaxud da şəkil. Şəkil göndərmək istəyirsiniz, şəkili burada göndərirsiniz. Şəkillərində. Əlavə şəkillərini de yaxından çəkirsiniz, göndərirsiniz. Əgər zədəli nəsə varsa. Və burada deməli nədir? Burada standart qoyulub ki, müəyyən qədərdə müəyyən qədər pul tələb eləmək. Bu nə söhbətidir? Yenə deyirəm, əgər paketi dalı qaydama fikrimiz varsa, onda pulun hamısını tələb edirik, nə qədər ödəmişik biz, bizim vəziyyətimizdə bu 3 dollar 2 qəpikdir. Yəni o qədər göstərir. Ən aşağısı 1 qəpik yəni tələb eləyə bilərsiniz və ən maksimumda yəni ödədiyiniz məbləğdir. Onu yadda saxlayın. Odur. Əgər paketi göndərsin, polun qiymətini götürürsün ki, bu qiyməti 3 dollar 2 qəpikdir vay mənə ödə, mən paket dalı göndərmişəm məsəl üçün və yaxud da 10 dollar telefon qoy 140 dollar mən ödəmişəm və yaxud da əgər telefonda qarantiyası keçsə nəsə olsa və yaxud da mən onu dala göndərirəmsə fikri onda polun vazivrat istəyəcəm məsələn 140 dollarımı dala göndər telefona ödədiyim pula görə və yaxud da belə deyək mən əgər razı deyirəmsə paketi dala qaytarım və s. nədirsə ora bura müəyyən məbləğ göndər. Yəni söhbət ondadır. Bax bu ona görə qoyulub. Bizdə isə bax bu punkt Tolka Vazvara Sırf, yəni pulu dala qaytarmaqdır. Burada nəyə görə deyir? Tolka Vazvara Sırf nəyə görə qoyub ki, siz paketi qəbul eləmisiniz? Yoxsa yox. Əgər mən yazsam ki, paketi qəbul eləmişəm, pulumu tələb eləyirəm. Deməli burada nə punktlar çıxır? Fikir verin. Burada da çıxır. Paket nə satvestir? Apisaniya. Mən sifariş verdiyim, yəni satıcının yazdığına görə uyğun deyil. Ola bilər ki, mən sifariş verim göy rəngi gəlib çıxıb qırmızı rəng. Mən sifariş verim qara rəngi gəlib çıxıb yaşıl rəng. Satıcı bizə bu barədə bildirməyib. İcazə almayıb ki, məndə bu rəng qutarı bu rəngi göndərməyib. Yəni məktub yazmayıb bizə. Əlaqə saxlamayıb, belə götür belə ağzına gəldi rəngi qoyub, davay bunu göndər getsin. Başa düşdü? Bu problemdir. Və yaxud da ola bilər keyfiyyətsiz olan. Keyfiyyətsiz üçün patelka söhbətinə gəlib çıxır. Əgər keyfiyyətsiz. Əgər problem skat sistemi, yəni yenə də keyfiyyət söhbəti gəlib çıxanda. Problem skat sistemi nədir? Tam ki, mən sifariş vermişəm. Telefon cızıq gəlib. Bir balaca üstündə cızıq var. Problem skat sistemi. Və yaxud da ekranda bir balaca nəsə barmağımı vururam, görürəm yaxşı işləmir. Problem skat sistemi. Yəni keyfiyyətdə artıq bildisə keyfiyyət nələr adiyyatı var, batterka nələr adiyyatı var. Tavar pavrujdan gəlib çıxıb, qulaz. Bax burada görürsünüz, bax burada. Paket gəlib mənə çıxıb, açmışam, zədəlidir, qırıqdır içində, çatlayıb. Qutusu da əzilib, tökülüb, nə olub içində. Sizi bir balaca bir çatdaq var. Yəni pavrujdan da zədələnib. Bizim sifariş verdiyimiz, sifarişimiz zədələnib. Ona görə. Mən bu punktu seçirəm. Amma fikir verin. Bu punktda da var. Amma mən paketi dala göndərmək üçün bu birisini seçmirəm. Mənə lazımdır pulu dala götürüm. Satıcı onda bizə deyir ki, zədələnmiş şeyi mənə dala göndər, mən sənə pulu ödəyim. Sən də deyirsən, yazırsan, orada yazışma get. Bax, burada göstərirsən məqsədin. Yenə həmənki kimi burada videosunu göndərsən, burada şəkillərini göndərsən. Həmən ki, və burada bütün pulu mən tələb edirəm. Məsələn, telefon qoy 140 dollar ödəmişəm, məsələn, 140 dollarımı hamısını göndər. Məsəl üçün. Mən burada qeyd edirəm, yazıram 100. İndi 140 dollar deyirəm sizə, telefona görə dəqiqliyinə belə danışsa 138 dollar 99 qəpik. Mən burada qeyd edirəm ki, qardaş, 138 dollar 49 99 qəpimi qayta. Və burada nəyə görə görsəmim, yenə deyirəm, mən bu məhsula görə spor açmıram. Mən spor açdığım məhsul belə deyək də, məhsul deyək paket. Bu budur. Bunun qiyməti maksimum, yəni ödədiyim qiymətə görə spor aça bilərəm. Bunun da qiyməti 3 dollar. Yəni buna görə ödəmişəm 3 dollar 2 qəpik. 2 dənəsinə. Başqa işte ona görə maksimum bunu görsə. Əgər telefonun sporunu açsaydım, onda orada maksimum qiymət olmayacaqdı.
telefon qiyməti olacaq. Qiymətini gözlədən maksimum qiymətin ki, davay mənə bu pulu göndər, satıcı deyir, yox, bilirsən paketi göndərmirsən, mən sənə müəyyən qədər pulu göndərəmsən, desə mənə sərf eləmir paketi göndərmə, mən əlavə pul ödəməliyəm ki, yəni poçtumuz da bizdə bağlıdır, sizə gəlib çatmağa və s. s. yəni göndərmək üçün gün. Və s. spor artıq razılığa gəlmirsə, onda gedir AliExpress-ə, AliExpress-ə baxır zədəlidirsə, bu telefon məsələn ekranı udara düşübsə, ola bilsin ki, AliExpress sizin yazmağınızdan asılıdır. Bütün pulun hamısını sövdədi, paket isə qaldı. Yəni eləyir onu. Çünki satıcı göndərəndə onu yaxşı paket deməlidir. Yaxşı şeyin içinə qoymalıdır, yumşaq şeyin içinə qoymalıdır ki, yolda atıb tutanda paketi. Ancaq bir yerdə də ölkələrdən gəl. Yəni paket qabı zədələnsə də belə, içindəki zədə almamalıdır. Qabı əzilsə də belə, yəni yumşaq şeylərdir. Amma satıcı bunu baxmayıb, götürüb nətər oldu, pakov gelib gələ, gəl, gedib çatıb sizə zədələnib. Ona görə, yəni satıcı öz öhdəliyinə götürür ki, bütün malı elə pakov eləməlidir ki, sizə göndərən sifariş təbzi, yolda zədələnməməlidir. Onu yadda saxlayın, o satıcının öhdəliyidir. Bizim günahımız deyir o. Aha, yenə də dedim ki, Satvistik kollecisi var. Mən ola bilsin ki, sifariş vermişəm. 10 ədəd, məsəl üçün, necə deyim sizə, qələm. Gəlib çıxıb mənə 8 ədəd qələm. Yəni, sayına görə düzgündür. Bunu seçsək. Problem is komplektü üçün, yəni kompleks sifariş vermişəm. Atvorka və yaxud da direr komplekti və s. nədirsə, içində nəsə çatışmır. Yəni, çatışmır deyəndə satıcı göstərdiyi şeylər, şəkillər qoyduğu şəkillər görə, yazdığı şeylər görə içində yoxdur filan şey. Ona görə filan qədər pulumu qaytardılar. Burada üçün mən, əgər nəsə çatışmırsa içində ola biləcəm, həmin komplekti görə bütün pul tələb eləyənlərəm. Mən özümdə yazam ki, məsələn, 70 dollar almışam, belə deyim də, belə bu tüklər şarjı deyə şurub bağlayan. Şurub bağlayan almışam, komplekt içində batareyka, zapas və s. nədirsə uyuşduqları və s. nədirsə gəlib çıxıb. Hansı uyuşduq içində yoxdur. Ulduzvarı uyuşduq yoxdur içində. Mən deyirəm ki, davay, özümdən yazayım ki, 20 dollarımı dala qayda. Üç spor açılı, o deyir, mən sənin kimi yox, gəl onu, onu yenə 5 qaytan və s. gedir spor AliExpress-ə, AliExpress razılığa gəlmirsə, AliExpress özü konkret orada məbləğ qoyub, hər şeyə görə gizlə, onun uyğun sizin balansınıza qayıdır. Spor açma metodlarını öyrəndiniz. Hansı metod nədir? Şikayətimizi həmişə bura yazırıq, burada olan şeyə. Videonu burada göndəririk, şəkilləri burada göndəririk ona. Bu ucu aydın oldu. İndi isə gəlin mənə uyğun problemi seçin. Paketi mən qəbul eləməmişəm. Yenə də ki, verin, nəyi seçirsiniz, seçin, burada bizim paketimizin kodu, izləmə kodu, görürsünüz. Və haradan gəlir? Tavar at problem. Hələ görsün, dəqiq mənə şey verməyib, izləmə kodunu da verməyib heç. Hələ ölkədən çıxmağın heç göstərməyib, gəlib çatmağın göstərməyib, hamısı görsün. Pribusların azacın, yenə gəlib hansı ölkəyə çatmağıdır, ora çat. Çatmaq deməkdir. Premierlə verilmə dastav ki, təqribi çatma müddəti o da heç göstərilməyir. Yəni, mənə gəlib çatmayıbdır bu paket. Yəni, deyirəm, yəni bizim o paket satıcı necə izləmə kodu verilməyinə asıl deyib, bizə onun adiyyatı yoxdur yadacaq. Biz sadəcə vaxtımıza görə baxırıq ki, nə vaxt sporacaq, paket bizə çatmayacaq. İndi belənçik. Sonra, burada mən nə seçirəm bu punktu. Burada yüf 2 ve punktda nədir? Problem stastavka, tava problem stamojni, prodavec atpravi zakaz na neveni adres. İndi baxın. Prodavec atpravi zakaz neveni adres. Məndə hansıdır burada seçəcəm? Məndə bu deyil, düzgün adresə göndərib. Bu da deyil, tamojniyən göre problem deyil, mən heç bir məktub gəlməyib. Tamojnidan adresə gəlsin paketi üzə orada qalır. Mən sifariş verdiyim şey də Azərbaycan tamojnusunda saxlamaqda. Çünki elə qadağa olunmuş şeylərdir. Problem stastavka tavarı.
Elbette problem statüsü de var. Ve burada biz punktları seçerik. Bir şey yazdıysa problem statüsü olsa gözü punkt yoktu. Burada bize tercüme edip Google Translate'de bakabiliriz. Problem statüsü adresi olsa yine de burada gözü gösterdi ki yani adresat değiline bakmak istesin. Buradan vurup bakırsan. Ben de ise problem statüsü. Burada punkt seçmeliyim. Защита заказа уже истекает, но посылка все еще в пути. Bu ne demek? Yani satıcının qeyd etdiği garanti 60 gün müddəti sona çatmaq üzrədir. Və mən pasılkamı almamışam hələ paketimi. Paket hələ yoldadır. Transportная компания вернула заказ. Ola bilər, nə problem ola bilər? Gəlib çatır, yəni çatdıran kampaniyada, zakazı abrat dala qaytarır. Ola bilər. Mənim icazəm olmadı. Məsəl üçün, gəlib çatır, bu abrat dala qayıdır. Peki, burada yüzü deyilindən göstədibsə, əgər, gəlib çatır bu ölkəyə, sənə xəbərdarlıq zatı verilməmiş, abrat dala qayıdır. Uji bunu seçirik punktu. Net informasiya ab Yəni, burada məlumat yoxdur izləmək haqqında. Mən bunu da seçə bilərəm. Yəni, mən bunu seçməmiş, seçmirəm. Başa düşürsünüz, yəni. Bunu o vaxtı seçmək olar ki, Əgər tutam ki, sakazı göndərəndə satıcı belə bir şey nəsə göndərirsə, göz ki, 20 gün keçib, 30 gün keçib, yenə də eyni məlumat qalıb, düzgün göstərdimi, məhsul hardadır, məhsul deyilmi, paketimiz hardadır. Onda baba bunu seçə bilər. Spor açıram, mən gözləmirəm paket gəlməyən çalsın. Deyil ki, mənə məlumat verməyib satıcı. Nə qadır spor? Sən. Uzaqbaşı AliExpress sizə təklif edəcək ki, siz həmin satıcının 60 gün ki garanti vermiyor. Xahiş edirəm o vaxtı gözləyin. Yəni belə deyə bilərəm. Sa istiqqat nöyə ni palutçil tavar. Və fikir verən abrat bütün qiymət hamısı, çünki mənə çatmıyor baxı paket. Bütün qiymət hamısı 3 dolar 2 qəpimi davay qayta. Mən yazıram. Ba elə baba bunu yazıram. Baba belə de yazıram. Şaşıta sak kaza yüce gayet ya ne pa uçil Posılkı Verniti Dengi sözünde Dengi Aha Yine burada yazdım. Mən burada, əgər pasulkanı mən almamışamsa, mən burada, əgər, belə deyim, heç nə yoxdursa, onda mən nə edirəm? Qulaq asın. Diqqətlə. Birinci növbədə, bunu bağlayayım artıq. Birinci növbədə iş üzü ehtiyatı tuturuz. Daxil oluram bura. Seçirəm həmən bu paketi. Patrobun üstü. Dastavka, yuşu. Fikir verim. Toys bir yok, patrobun üstü yok. Bir dəqiqə bağışlayın. Seçirəm burada. Bunu. Proverit asleyjvaniya. Bunu seçirəm.
Şeklin çekirem her ihtimala karşı. Yani hamsın. Derken. Evet, deməli Babelan. Belə deyə desəm. Sazdad. Screenshot. Şəklin götürürəm hər ehtimala qarşı. Saxranit. Sonra. Həmən bu. Şəklin götürürəm bunu. Diqqətlə baxın. Telefonla da çəkə bilərsiniz. Fərqi yoxdur. Mən prosu sadəcə rahatlıq üçün. Simpa. Diqqətlə baxın. Sonra özüm ad qoyaram ora. Belənci. Və mədala qayıtıram. Açıram burada. Diqqətlə baxıram. Yenə də hər ehtimala qarşı. Burada görürsünüz, artıq gün söhbəti yoxdur, göstərməyib. Uje satıcı deməli göndərdiyi hər şey ya alladır, ya nədirsə. Gün söhbəti yoxdur. Если вы не получили товар защиты покупателя. Deməli, bir dəqiqə. Səhv elədim. Proqramla az istifadə edirəm. Aha, deməli burada punkt məni maraqlandıran punkt budur. Pso. Bunu da saxlanıt edirəm, yəni satıcı göstərdi. Deyək ki, çalışıb elə. Eyni. Ha, satıcı göstərdi ki, hər ehtimala qarşı eləyirəm də yəni. Çünki AliExpress-in buna ehtiyacı yoxdur. Spor gedib AliExpress çatanda. Nəyə görə ehtiyacı var? Çünki artıq onda izləmə kodu var. O onda olan izləmə koduna uyğun açıb baxacaq. Yəni fikirlərin izləmə kodu babı var. Baxacaq görəcək ki, dəqiq göstərməyib. Proverit atıcılı. Ayda. Heç olmaz. Bağışlayın. Verə bildim mi? Öz başqa səhifədə açmaq istədim. Ona görə bir bağlaca. Aha. Burada izləmə kodu var. Görsən, o baxacaq gözəkə düzgün göstərməyib. Böyle gəlib pasılqa sənə çatmayıb. Sənə pul üstü onsuz da. Aha. Bunu seçdim. Və at bıraxdıram. Artıq bizdə spor açıldı. Diqqətlə baxırıq. Birinci növbədə satıcının spordur. Nə seçmişəm? Göstərdi zakazın nömrəsi. Yəni, mən sifariş verdiyimin nömrəsi. Həmən bu nömrə. 902 və s. Belə deyək də. Həmən nömrə. Sonra zaşıda zakaz ücretsiz qadın opası qunu palutçu. Yəni, sifariş qəbul toz paket gəl yoldadır. Hələ mən onu almamışam. Yəni, vaxtı qutarır. Yəni, qarantiya verilən vaxt qutarır. 60 gün. Söhbət ondan gedir. Neçə gün qarantiya verir bu? Vı atqırırı spor. Diqqətlə qulaq asın. Prodavec должен согласиться с вами или передать свое решение в течение 4 календарных дней.
Deməli, bu nədir? Bu o deməkdir ki, mən spor açmışam, satıcım. 4 gün ərzində bizimlə razılığa gəlmədim. Əgər gəlməsəm, görürsünüz, bak, keçir ikinci punkta. Если продавец покупателя не могут договориться, мы поможем найти решение. Keçir AliExpress-a spor. AliExpress çünki konkret sporu özü baxır. Həll eləyib, nəticə çıxardı. Düşdüz. Hələ ki satıcı ilə də sporumuz. Satıcı sizi aldada bilər. Deyə bilər ki, zəhmət olmasa sporu atmayın. Sporu atmenə. Atmeni tıfır. Baba bu konuqa. O. Yo, mən sənə problemi. Atmeni tıfır, mən sənə pulu dala qaytaram. Allada bilər. Nə bu arada eləyəsən, sizin pulunuz dala qayıtmağı sporun atmenə söhbətindən gedmir. Sizin pulunuzun dala qayıtmağı sporun həll olunmasına görə gedir. Fikir verin. Ayın 7-sinə, ayın 31-i mayda mən spor açdım. Ayın 7-sinə qədər vaxt verir həll eləməyə satıcı ilə. Həll eləməsəm, keçir AliExpress-in nəzərinə. Çünki bizim ödədiyimiz pul hələlik AliExpress-dədir. Satıcıya çatmır. Biz gələn paketi təsdiqləyəndən sonra satıcıya çatır. AliExpress makler rolunu oynayır. İndi diqqətlə qulaq asın. Video biraz çox oldu deyənlər. Yəni sizin üçün ətraflı başa salam. Ha, ona görə. Mənə var 2 dəqiqə çəkib çıxıb sporuma burada sekund mən özüm üçün açaram. 2 dəqiqə çəkməz. Açaram. Heç bilməz ki, mən nə elədim, nə ilə, nəyə görə, nəyi seçdim. Ona görə sizə baş salam. Burada nədir? Mayor işe ne? Yəni mənim fikrim. Mənim fikrim odur ki, mən bütün pulumu tələb edirəm. Bu satıcı öz fikrini yazacaq bizə. Yenə isə dedim, bax bu satıcının fikri. Satıcının fikri ola bilər ki, məsəl üçün nə məmmətdə ola bilər. Bizlə razılığa gəlməsin desin, 30 gün əlavə eləyirəm məsələn bizim bu spora görə və s. Yəni siz görün hansı fikrinə razılaşmaq söhbəti gedəcək. O barədə də mən danışa şəkə spor elə satıcı mənə spor eləyə də bilməz. Çünki mən sporu düzgün açmışam, dəqiq açmışam. Bu sabah satıcı sabah yazacaq ki, ola bizim mən sənə 30 gün əlavə eləyim. Mən deyəcəm, yox lazımdır. Spor açanda çalışın, internetdə pastaya girin, baxın. Hər gün girin, baxın. Əgər bu gün səhər-səhər girdiniz, vaxtı yazı yazmayıbsa, sabah gün girməyin internetə. Üstünə 4 saatdan sonra girin, baxın gün satıcı sizə nə yazıb. Ответить на спор. Ответ на спор. Satıcı yazan cavabı biz cavab yazmaq üçün burdan seçirik. Ответ на спор. Və yaxud da əlavə nəsə foto, video əlavə eləmək istəsək, burdan əlavə edirik. Bizim ödədiyimiz qiymətə görədir bu hamısı. Nədir? Hamısı dəyərini göstərdim. Neçə ədəd sifariş vermişik? Hansı şeyə görə sifariş vermişik? Forma zakaza. Yəni burada əlavə satıcına danışığa görə. İndi sən fikir ver. Mən satıcıdan hələ əvvəlcədən ayın 5-18-i yazmışdım səhv eləmirəmsə ki yoxsa yox 27-si yazmışdım. 2018-ci il ayın 27-si, mayın 27-si yazmışdım ki fikir verim. Moy paket. Bu yazı. Moy druk. Потому что вы не получили посылку, я подозреваю, что ваша посылка была мэлэ бэлэ сатычна, мэхты башим. Была паттерна. В качестве продавца я извиняюсь, за потерю посылка вы можете открыть спор, выбрать правильную причину, подать заявку на вывод пункт. This is ola bilər paketimiz yolda edib, ona görə mən üzr istəyirəm sizdən. Siz spor aça bilərsiniz ki, mən sizin pulunuzu qaytarım. Birinci növbədə elə belə yazmışam. Yəni, hər ehtimal qarşı insanlıqda yazıram. Mən yazmayıb da spor aça bilərəm. Mənim tərəfimdə qanun. Bəs mən yazıram da satıcıya, yəni xəbərdarlıq edirəm. Mən ona nə yazıram? Ya bu düzdə paka verəməyiz. Çünki ayın 27-sindən bəri, 31 idi bir günüm qalıb mənim. Ayın 27-sindən bəri mənim bir günüm var. Bir neçə günüm var. Mən elə spor açma tələsmirəm də, yəni gözləyirəm. Ola bilsin paket gəlib çıxsın da, yaxşıdır. Друзья, вы можете закончить период защиты открыт спор, выбрать правильную причину, подать
Güzel yapkına. Bu planın spor. Mel başı sabit. Deyir ki, sən spor açı bilərsən ki, yəni garantiya vaxtı keçir. Yəni sizin kimi o seçkin punkta görə. Və belə-belə, yəni mən sənə pul bu qaytarım. Seçə bilərsən ki, vacibra stresdir. Və mən seçdim punktları necə seçdim, mənə öyrədin. Burada İngilisə gəlsə, burada Ruski qoyusuz fikir və Rus dilində tərcümə eləyir. O ehtiyac yoxdur. Ha. Bu bizim sporu açmışıq, sporun həllini gözləyəcək. Gələn videolarımızda diqqətlə baxın videolarımıza, sporun həllini biz baxacağıq. Spor nə tərz olunur, keçirmə AliExpress-ə, keçmir, rahat üsuldur. Burada heç bir problem olmayacaq, çəkmə lazım deyil. Spor açmışsınız, Rus dilini bilən adamı çağırın, sizə sadəcə başlayın. Deyəcək ki, sənə ola bilsin ki, satıcı, əgər tutam ki, paket sizdədir, belə deyək də. Paket sizdədir, belə deyək. Satıcı deyəcək ki, qəbul eləyək de, sən məndən 5 dollar yox, 10 dollar. Sizdə, məsəl üçün, paketə görə də. 10 dolar yox, 5 dolar mən sənə ödəyirəm. Onda burada satıcının da fikri olacaq. Sizdə seçim olacaq. Satıcının fikrindən razı olmaq, yoxsa öz cavabınızı yazmaq təzdən. Başa düşdünüz? Əgər satıcının fikrindən razısansa, o da təsdiqləyir orada. Müsə, uje, yəni 10 dollar əvəzi 5 dollar istədin, getdi. Yəni diqqətli olun. Yenə də sizə uğurlar arzu edirəm. Diqqətinizə görə. Çox sağ olun. Gələn videolara like vurun. Kanalımıza yazılın. Bölüşün sosial şəbəkələrdə. Əziyyət mənə deyər. Çünki belə ətraflı videolar siz heç bir yerdə tapa bilməyəcəksiniz internetdə. Dəyili nə? Hər şeyi sizə danışıram. Hələlik. Bir də yadımdan çıxdı sizə deyim. Burada biz spor açdıqda. Bax. Burada olur ki, открытие спора. Və yerinə düşür. Sonra burada da paketə baxanda görürsünüz ki, video spor, yəni spor gedir. Hər hansı bir nəticəyə baxmaq istəsə spor haqqında открытие споры vurursunuz. Yəni hansı sportsa o haqqda baxırsınız məlumata. Məktub gəlibsə məktubunu oxuyursunuz və s. Görürsünüz, hamısı yəni burada qeyd olunub. Nə vaxt açılır və s. Haqqında məlumata baxmaq istəyirsə, burası belənçi. Spor haqqında nədir? Nələr yazılıb? Və s. Hələlik.